karma hakkında bir neçe kelime demek istiyorum. Bu çok uzun mevzudu ama kısa danışmak istiyorum. Karma bizim verdişlerimiz, negatiflerimiz, yığıntısıdır. Yani bizim hislerimizin negatifleri. Bir küpe tesevvür edin. O küpenin yukarıdan dökülen su damcılarını. Bizim dediğimiz alkışlar, kargışlar, negatifler o küpeye emmeye başlayır. Bütün hayatta her gün rastımıza gelen, danıştığımız, elediğimiz hareketler ora o küpeye yığılır. Ve küpede her yerde delikler var. Bizim elediğimiz yaxşı əməllər o deliklerden tökülmeye başlayır. O yerde kalan pis əməllər o küpədədir. 50%'a qalxanda artık bizim bədənimizdə xəstəliklər başlayır. 80%'a olanda daha qorxulu xəstəliklərə çevrilir. Artık 100%'a özünüz düşünün. Niyə kişilər günahlarını etiraf etmir? Çünki əgər kişi günahını etiraf edirsə, bu o deməkdir ki, o səhv edib. Və səhv edibsə, bu o deməkdir ki, zəif kişidir. Zəif kişi isə qadının qarşısında hörmətini itirmiş olur. Əgər kişi mən səhvəm deyirsə, mən zəifəm demiş olur. Və təbii ki, zəif olduğunu etiraf edən kişi o qadınla birlikdə necə ola bilər ki, necə münasibətə davam edə bilər ki? Təbii ki, bu söylədiklərim yalnız kişilərin düşüncəsi ilə belədir. Onların psixologiyasında belədir. Amma bu faktdır. Çünki əvvəldən hesab olunub ki, kişi səhv etməz. Kişi səhv edərsə, cəzalana bilər. Ona görə də kişilər üçün səhv etmək, zəif olmaq deməkdir. Karma hakkında bir neçə kəlmə demək istəyirəm. Bu çox uzun mövzudur, amma kısa danışmaq istəyirəm. Karma bizim vərdişlərimiz, negatiflərimiz, yığıntısıdır. Yəni bizim hislərimizin negatifləri. Bir küpə təsəvvür edin. O küpənin yuxarıdan tökülən su damcılarını. Bizim dediyimiz alxışlar, qarğışlar, negatiflər o küpəyə enməyə başlayır. Bütün hayatta her gün rastımıza gelen, danıştığımız, elediğimiz hareketler ona o küpeye yığılır. Ve küpede her yerde delikler var. Bizim elediğimiz yaxşı əməllər o deliklerden tökülmeye başlayır. O yerde kalan pis əməllər o küpededir. 50%'a qalxanda artık bizim bədənimizde xəstəliklər başlayır. 80%'a olanda daha qorxulu xəstəliklərə çevrilir. Artıq 100%'a özünüz düşünün.